Türkiye Xarici İşlər Nazirliyi də Moskvada keçirilən 3+3 formatının ilk iclası ilə bağlı məlumat yayıb. Məlumatda bildirilib ki, görüşdə regional əməkdaşlığın çox şaxəli inkişafı ilə bağlı konstruktiv fikir mübadiləsi aparılıb və iştirakçı dövlətlərin ümumi marağına səbəb olan məsləhətləşmələrin praktiki məsələlərə yönəldilməsi razılaşdırılıb. Sülhün, sabitliyin və regionda etimadın möhkəmləndirilməsi istiqamətində atılacaq addımlar kontekstində ticarət, iqtisadiyyat, nəqliyyat, mədəniyyət və humanitar məsələlərə üstünlük verilməsi müzakirə edilib. 5 ölkənin nümayəndələri fəaliyyətlərində çevik format qəbul etməyə razılaşıblar və gələcəkdə Gürcüstanın məsləhətləşmələrdə iştirakını arzuladıqlarını bildiriblər. Sonda qeyd olunub ki, gələcəkdə 3+3 formatında məsləhətləşmə prosedurları Xarici İşlər Nazirlikləri arasında aparılan məsləhətləşmələrlə yekunlaşacaq.